Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Həbsdə olan meyxanaçı Rəşad Dağlı'nın oğlu Yusif ilə həmkarı Balalinin TikTok'da astığı canlı maraqlı məqamla yadda qalıb. Gündəm az xəbər verir ki, Rəşadın oğluna bu canlıda bir çox dəyərli hədiyyələr göndərilib. Onların içində ən bahalı və ən yadda qalanı isə Rusiyada məşhurlaşan Azərbaycanlı video bloger Hüseyin Həsənovdan olub. Dünyaca məşhur blogerin Yusifə Ferrari jetonu atması meyxanaçının oğlu ilə yanaşı Balalini də təcrübləndirib. Həmin kadrları təqdim edirik.